Qardaş Türkiyədə Hatay, Osmaniyə, Kahramanmaraş kimi şəhərlərində baş vermiş dəhşətli zəlzələ ilə bağlı təxliyə prosesi davam edir. Artıq ötən gecə bir neçə avtobus vətənə çatıb, vətəndaşlarımızı gətirib çatdırıb. Bu gün isə növbəti avtobus vətəndaşlarımızı çatdırır. Hal-hazırda da elə qarşılanma prosesi davam edir. Yəni biz yaşadıq, heç kim yaşamasın. Çox qorxunç bir şeydir. Dağıldı, töküldü yani saniyədə hər yer. Yenə sağ olsunlar, bizi oradan çıxartdılar. Gələnlər arasında Kahramanmaraş Sütçü İmam Universitetində təhsil alan tələbələr də var. Gecə saatlarında zəlzələ baş verdi ciddi bir şəkildə. Yəni ilk mərkəzdəki binalar dağıldı. Bizi direkt tahliye edilen üniversitetin oraya, üniversitet, Afşar Üniversitesi'ne toplama merkeziydi. Orada topladılar bizi. Yani üniversitede bir ciddi bir şey yok idi ama merkez dağılmıştı. Merkezden çok da bir məlumat alabilmedik. Mən yatan yerde oldu, gece vaxtı saat 5'də. Birdenbire silkelendi, yatak, kışkırıq sesleri, böyle karanlık otaq. Yani çok korktuk. Yani alarm sesi geldi yurttan, çöldən de geldi aynı şekilde. Öyle düştü aşağı. Sonra dayandı, təzdən yenə oldu. 7.5 bal, 7.7, öyle bir şeydi. Yani çok güclüydü. Dəhşətli zəlzələdən xilas olan həmvətənlərimiz o anları sözlə ifadə etməkdə çətinlik çəkir. Bizi başqa yerə yerləşdirdilər, mən yurtda qalırdım. Oradan bir ailə sayəsində Antibə keçdim. Sonra taksi ilə Kahramanmaraşa, oradan da səfirlik bizi bura qədər gətirdi. Burada olan hər kəs son bir neçə saniyə ilə həyatlarını qurtardı demək olar. Evlər gözümüzün qabağında, binalar saniyə içində dağıldı, töküldü. Şəhərlərin yarısı yoxdu, təxmini 5-6 şəhər yoxdu. Yəni çox şükür edirik ki, oradan bizi bir şəkildə çıxarda bildi dövlət. Zəlzələ bölgəsindən bugünə qədər 4 avtobus Bakıya gəlib. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən vətəndaşlarımız ödənişsiz şəkildə Gürcüstan-Azərbaycan sərhədindən Bakıya çatdırılır. Qeyd edək ki, Bakı Beynəlxalq Avtovaza kompleksinə artıq 4-cü avtobusdur ki, gəlir. Sərhəddə 6 avtobus, ehtiyat avtobusu mövcuddur. Maşını 48 nəfər gətirmişik. Çox belə qəmli, belə zəlzələ görən adam necə olar? Zəlzələnin baş verdiyi ərazilərdə yol infrastrukturunun ciddi zərər görməsinə baxmayaraq, Azərbaycan vətəndaşları bölgədən ilk təxliyə olunanlar arasındadır. Proses davam edir. Gülnar İlqarqızı, Ayşəm Rüstəmova, Az TV Xəbər.